Martın 17-sində reportyorların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində ikinci qrup Qarabağ müharibəsi əlili olan və indiyə qədər mənzil ala bilməyən İbrahim Quliyevin sosial problemlərinə dair simsar.az saytının təşkilatçılığı ilə mətbuat konfransı keçirilib. Saytın əməkdaşı Aynura Həsənova Qarabağ əlinin dözülməz şəraitdə yaşadığını bildirdi. Əlinin anası Qızxanım Quliyeva bildirdi ki, müvafiq dövlət qurumlarına müraciət etməsinə baxmayaraq, oğlu 19 ildir ki, 3 nəfər ailə üzvü ilə birgə cəmi 36 kvadrat metrlik evdə yaşayır. Oğlum 1992-ci ildə Qarabağda gedən döyüşlərdə 2 dəfə baş nahiyəsindən ağır yaralanıb. Nəticədə gözünün biri görmə qabiliyyətini itirib, başından yaralandığı üçün hər iki qulağından 19 ildir irin gəlir. İndiyə qədər çox həkim aparmışıq, heç kəs əməliyyatı boynuna götürməyib. Oğlumu müalicə etmirlər, heç olmasa ev versinlər ki, ailəsi ilə rahat yaşasın. Qiymətli nəyim vardırsa oğlumun müalicəsi üçün hamısını satmışıq. Üstünə hər gün təcili yardım gəlir. Pulu ancaq dəva dərmana çatdırıram. Onun üçün ev almağa və ya tikdirməyə heç bir imkanımız yoxdur, deyə qeyd edən Qızxanım Quliyeva Xətai rayon icra hakimiyyətinə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, Prezidentə və digər aidiyyatı orqanlara müraciət etsə də, oğlunun mənzil probleminin hansı səbəbə görə həll olunmadığını, başa düşə bilmədiyini dedi. Əlillərə qayğını yalnız televizorda görür. Göstərirlər ki, əlillərə, kasıb ailələrə qayğı var. Onlara evlər ayrılır. Amma kimi dindirirsən deyir, mənzil verilmir. Bəs bu evlər hara gedir, deyə Qızxanım Quliyeva sual etdi. Kişim bəziyirlər, əlillərə ev verildi, reklam edirlər, dünyanı götürür reklamı. Ancaq sonrasının baxsınlar necə vəziyyətində.